İnsanın xarakteri, yəni xarakter bu mənada ki, insanın xasiyyəti. Xasiyyətin dəyişməsi mümkündür, amma çətindir. Hədislərdə gəlib kəlmə uciz. Elə bil dəyişilməsi möcüzəyə bənzər, amma elə də deyil ki, dəyişilə bilməz. İnsan bəzi vaxt xarakterin əksinə gedir, davamlı bu işi icra etdikdən sonra xarakter dəyişməyə başlayır. İlk öncə nəzəri baxımdan gələ fikirləri dəyişilsin, daha sonra praktik addımlar atsın. Quranda bir ayə var, kullun yəməl əla şakiləti, hər bir insan şakiləsinə uyğun. Şakilə yəni xarakter, xasiyyətinə uyğun əməl eləyir. Yəni əməllərinə bax, içini tanı. Sözlərinə bax, özünü tanı. Amma bu ayənin izahında Əl-Mizan təfsirinin müəllifi deyir ki, belə deyil ki, sən xarakterinin əsirisən. Ola bilər ki, xarakterinin əksinə də gedə bilərsən. Əsir olmazsan heç əksinə gedərsən. Və get-gedə xarakterini dəyişə bilərsən. Hətta Quranda bir ayə var. Deyir, İnnəl insana xuliqa halua izə məssəhu şərru cəzuan izə məssəhul xeyru mənuan. Deyir, insan qəribə bir məxluqdur. Biraz çətinlik üz tutanda fəryad səsi bütün aləmi bürüyür, qışqır, bağır, hamıya deyir ki, başıma bu gəldi. Xeyir üz tutanda heç kəslə bölüşmək istəmir. Mənuan. Yalnız özü, öz ailəsi, öz balasına yedirtmək istəyir, heç kəsə vermək istəmir. Bu, bunu artıq xarakterinə çevrilib, xüsusiyyətinə çevrilib. Davamında buyurur, illəl musəllin. Allah namaz mövzusunu ortaya gətirir ki, namazda bir güc var ki, sənin xarakterinizə dəyişsin. Namaz namaz olsa, namaz xuşu ilə olsa, qəd əfləhəl müminun. Allah Teala Müminun surəsinin əvvəlində deyir ki, möminlər fəlaha çatdı, qurtuldu. Hansı möminlər? Davamında izah verir ki, hum fi salatihim xaşiun. O möminlər ki, namazda xuşudadılar. Yəni canla namaz qılırlar, ruhla namaz qılırlar, qopub dünyadan namaz qılırlar, təmərküzləşirlər Allaha. Bax belə bir namaz insanın xarakterini dəyişmək gücünə malikdir. Bəs nəticə almaq olar ki, dəyişmək olar. Niyə də dəyişmək olmasın? Əgər dəyişilmək mümkün deyildi, niyə bu qədər bizə tövsiyə edib?